deyirsən ki, gözəl olubdur. Bu plastik qablardır. Formalar vermək üçün. Kvadrat da eləmək olar onu, yumru da eləmək olar onu. Gözəl görünsün, xoş görünsün. Ancaq dadı əladır. Yəni mən oyun pendiri demişəm, mal pendiri demişəm. Ən çox xoşuma gələn keçi pendiri oldu. Keçilərə bayıldım yəni. Yəni keçi o qədər xoşuma gəldi mənim. Bunu nətər düzəldirsiniz? Bunu kimnasola düzəltir. Mayalıyı, pendiri. Qatıq kimi də elə bir ki. Ancaq bişməyən süddən də. Yenə onu internetdən mən istifadə elədim. Bişməyən süddə də ola bilər mikrob olsun, ola bilər xəstəlik bir əlaməti olsun. Ona görə orada gördüm türklər deyirlər ki, bunun ən gözəl variantı 70 dərəcəyə də qızdırırsan südü. Qaynatmırsan. 70 dərəcəyə qədər qızdırırsan, sonra soyutub o müəyyən sayı lazım olan həddə çatanda mayanı vurursan. Daha orada duzsuz, sveji, təzə pendiri elə belə yeyir. Yəni heç bir qorxusu yoxdur. Məsələn, bruselyoz da ən apaslı xəstəliklərdən biri. Keçilərdə o çox olur. O da 40-45 dərəcədə mən bilən istidə ölür mikrobu. Ona görə də bunu ürəklə nə vaxtsa sən yeyə bilər. Bir də var deyirlər ki, pendiri 40 gün duz kəsməlidir. Məsələn, ondan sonra yeyə. İndi qardaş, süveci, elə doldur çörəyin arasında yeyirsin. Nuş olsun.